Rusiya ABŞ-ın ona və Prezident Vladimir Putin'e yaxın olanlara qarşı yeni sanksiyalarına mütləq cavab verəcək. Yeniavaz.com xəbər verir ki, bu barədə Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib. Rusiya mütləq cavab verəcək və istədiyi kimi edəcək, Peskov Rusiyanın ABŞ-ın yeni sanksiyalarına, o cümlədən Rusiya Prezidentinin qohumlarına qarşı sanksiyalarına cavab verib-verməyəcəyi sualını cavablandırarkən deyib. Peskov qeyd edib ki, bu sanksiyalar özlüyündə müxtəlif məhdudiyyətlərin tətbiqi üzrə quduz xəttin davamıdır. Hər halda ailə üzvlərinə bəzi məhdudiyyətlərin tətbiqi ilə bağlı davam edən xətt bu öz sözünü deyir. Çətin ki, belə addımlar, bu cür yanaşmalar hansısa qiymətləndirməyə ehtiyac duyur. Bu başa düşmək və izah etmək çətin olan bir şeydir, amma təəssüf ki, belə rəqiblərlə mübarizə aparmalıyıq. Qeyd edək ki, ötən gün ABŞ prezidenti Joe Biden Rusiya iqtisadiyyatına yeni investisiyaların yatırılmasını, habelə Rusiya Federasiyasında şəxslərə bir sıra xidmətlərin göstərilməsini qadağan edən fərman imzalayıb.